Ötən gün Salyan rayonunun Arbatan kəndində 25 yaşlı Günel İbrahimovanın kəsilmiş, deşilmiş meyti aşkar edilib. Hadisəni törədən şəxs könüllü olaraq polisə təslim olub. Hadisənin təfərrüatlarını təqdim edirik. Qaraş İbrahimov aralarında yaranmış mübahisə zamanı həyat yoldaşı Günel İbrahimovaya bıçaqla xəsarətlər yetirib. Otoğu kəsmirdi. Otoğu aparırdı, Qaraş otoğu kəsmirdi. Deyirdi sevdaqla, ürəyim yoxdur mən o kəsə bilmədən. Nə bilim, ancaq vəlvələdən, zəlzələdən Qaraş getdi. İki dənə uşağı var. Olmalı hadisə dör idi, nə olub da gəlib hadisə dör. Gün orta idi, dilləşib öyrənci. Yoldaşın qətlə yetirib. Qadını xəstəxanaya çatdırmaq mümkün olsa da həyatını xilas edə bilməyiblər. Hadisədən sonra Qaraş İbrahimov istintaq orqanına təslim olmuş və rayon prokurorluğunun qərarı əsasında o şübhəli şəxs qismində tutulmuşdur. Fakta görə Salyan rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Qeyd edək ki, onların bircə nicatın 2 az yaşlı övladı var. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Vüsal Lalayev, Space Xəbər, Salyan.